الله أكبر الله أكبر. Kur'an buyurur, ayələrinin birində iki dəfə ittəqullah kəlməsi işlədib, Allahdan qorxun, təqvalı olun. O da bu ayədir. Buyurur, ya eyyuhəlləzinə amənu təqullah, ay iman gətirənlər, Allahdan qorxun. Və hər birimiz baxın, sabah qiyamət üçün hansı əməlləri göndərirsiniz. Arxasıca bir də buyurur, və təqullah, Allahdan qorxun. İnnəllaha xəbirun bimə təəməlun. Bilin ki, Allah sizin əməllərinizdən xəbərdardır. O məsələlərdən biri ki, Quran insanların diqqətini o məsələyə çəkir və cəlb eləyir, haqq hesab, hesab kitab məsələsidir. Quran bizə açıq şəkildə bildirir, Peyğəmbər və imamlarımız bizə bildirir ki, insanlar əməllərinə görə hesaba çəkiləcəklər, haqq hesab olunacaqlar. Dualarda belə kəlmələr var, deyir, ya əsrə əl-hasibin, ay tez hesaba çəkən, ay hesaba ən tez çəkən, ya mən fi hesabihi heybətu, ay o kəs ki, hesabı hesaba çəkməyi əzəmətlidir, heybətlidir, ya ni'məl həsib, ay hesaba çəkənlərin ən yaxşısı, ən gözəl hesaba çəkən. İnsanlara hesaba çəkiləcəklərini başa salır. Bunu anladır. Mən bunu danışmışam. Bir nəfər gəlir İslam peyğəmbərinə deyir ki, hələ müşrik olur, kafir olur. Deyir, öz Quranında olan ayələrdən mənim üçün oxu. Peyğəmbər başlayır Zilzal surəsini oxumağa. İzə zülzilətil ərzu zilzalaha. Oxuyur, oxuyur, gəlir bu ayəyə çatır ki, fəmən yəməl misqalə zərrətin xeyrən yarah, və mən yəməl misqalə zərrətin şərrən yarah. Kim zərrə ağırlığında xeyir iş görüb, onu görəcək. Kim zərrə ağırlığında pis iş görüb, onu görəcək qarşısında qiyamət günündə. Deyir, bura çatanda deyir ki, kifayət eləyər, bu dini necə qəbul eləyim? Peyğəmbər kəlmə-i şəhadət öyrədir və deyir, ağıllı insana iki cümlə kifayətdir. Bir insan ki, başa düşür, sabah elədiyi əməllərin hesabını verəcək, onun dinə gəlməsi təbiidir. Bir insan ki, başa düşür, elədiyi əməllərin hesabını verəcək. Qeyd olundu Həzrəti Ayətullah Əl-Üzmə Behcətin vəfatı. Böyük bir itkidir müsəlmanlar üçün. Öz zamanının, bizim yaşadığımız zamanın ən böyük ariflərindən biriydi. Və kimlərsə onun namazında iştirak eləmişdirsə, o saadətə nail olmuşdursa, görürlər ki, o necə Allaha ibadət eləyir. Quranda möminlərin namazı haqqda hansı ayələr var, o şəxsiyyətin namazında özünü göstərirdi. Onun namazına alim insanlar, böyük fəzilətli insanlar, adi insanlar axışıb gəlirdi, deyirdilər, qumda qaldığımız vaxtda bir dəfə nəsib ola onun arxasında namaz qıla bilər. Çünki adətən yer də olmurdu. Deyirlər, xüsusən cümə axşamlarında adam lap çox olurdu və cümə axşamlarında, cümə gecələrində cümə surəsini oxuyurdu namazda. Görənlər, iştirak eləyənlər bilir, deyir, o cümə namazının, cümə surəsini ki, namazda oxuyurdu, şam namazında, bu yerə gəlib çatırdı ki, İnnəl məvtəlləzi təfirrunə minhu fə innəhu mülaqikum summə turəddunə ilə aliməl qeybi və şəhadə. O ölüm ki, siz ondan qaçırsınız, hökmən sizə tərəf gələcək, sizin görüşünüzə gələcək. Summa turaddun ila alimil ghaibi və şəhadə. Sonra sizi aparacaqlar, gedəcəksiniz o Allahın yanına ki, həm qeybdən xəbərdardır, həm aşkardan. Feyunabbiukum bima kuntum ta'malun. Və sizə elədiyiniz əməlləri xəbər verəcək Allah.
deyib bu yerə çatanda onun ağlamaq səsi məsciddə ucalırdı və insanlar da ağlamağını saxlaya bilmirdilər. O qədər iman gətirmişdi bu ayəyə ki, Allah qiyamət günü sizə elədiyinizi bir-bir xəbər verəcək. Elədiyiniz əməllər hamısı qarşınızda dayanacaq. Onda nə vəziyyətdə qalacaqsınız? Ona görə bizə deyiblər, bu gün əməl eləyəndə yadınızda salın ki, sabah bu əməllərlə qalacaqsınız. Elə əməl eləməyin ki, sabah xəcalət çəkəsiniz. Elə əməl eləməyin ki, sabah əzaba düçar olasınız. Çünki sabah öz əməllərinizi sizə təqdim eləyəcəklər. Əl-Əlisəlamın bir xütbəsi var. Deyir, ya əyyuhəl qafilun, ay qafillər, ay o kəslər ki, malına, canına, evinə, puluna, ailəsinə diqqət eləyir, amma əməllərinə baxmır. Ay o kəslər ki, əməllərindən qafilsiz, qafildilər, qeyri məğfur ənhum. Buyurur, siz qafilsiz, amma Allah sizdən qafil deyil. Siz unudmuşsunuz, amma yazanlar yazır əməllərinizi. Mələklər yazır, Allah şahiddir, peyğəmbərinə göstərir, imamlara göstərir, İmam Zaman ağaya təqdim olunur. O əməlləri eləyəndə yadınıza salın ki, sizin əməllərinizə baxırlar və bir gün özünüzə qaytaracaqlar. Allah buyurur Quranda, Nuxricu ləhu yevməl qiyaməti kitabən. Qiyamət günü kitabını, əməl dəftərini, əməl kitabını ona təqdim eləyəcəklər. Və deyəcəklər, iqra kitabək, oxu öz kitabı, bax özün öz əməllər və kəfa bi nəfsi kəl yevmə əleykə həsiba. Özün hesaba çəkməyə özvə kifayətsən. Yəni, mənası bilirsiniz nədir? Hamımızın əməlimizi bizə verəcəklər, deyəcəklər, özün özvə qiymət ver. O, günah əməllərimizi bizə göstərəcəklər, deyəcəklər, indi özün öz əməlinin qiymətini yaz. Buna nə verərlər? Buna nə qiymət verərlər? Mən ihtəda fə innəmə yəhdədili nəfsi. Kim hidayət oldusa öz xeyrinədir. Kim yaxşı iş gördüsə özünə eləyib, heç kəs heç nə eləməyib. Çünki hamısının nəticədə insanın özünə qayıdacaq. Peyğəmbər buyurur, insanlar hesab cəhətindən üç dəstədir qiyamətdə. Birincisi, yədxulunəl cənnətə bi qeyri xisab. Hesabsız, haqq hesabsız cənnətə daxil olacaqlar, sorğu sualsız. Qəbirdən qalxıb birbaşa cənnətə gedəcəklər. Heç kəs soruşmayacaq ki, hardan gəlirsiniz, hara gedirsiniz. Heç bir mələk qarşısını kəsməyəcək. Hesabsız cənnətə daxil olacaq. İkinci dəstə o insanlardır ki, hesabsız yox, amma asan hesaba çəkiləcəklər. Hədisdə var hesabları bir namazın vaxtı qədər, vacib namazın. Ən böyük 4 rikətdir. Ən böyük vacib namaz 4 rikətdir. 4 rikət namazın vaxtı qədər hesaba çəkiləcəklər, qısa müddətdə. Üçüncüsü də budur ki, ağır haqq hesaba çəkilərlər. Bir dayanacaqda 1000 il dayanarlar. Hədisdə var, 1000 il saxlayarlar, soruşarlar onlardan. İmam Səccad əleyhissalam buyurur, mən bu hədisi deyib, bir hədisdə deyib sözümü tamamlayacağım. O insanlar ki, hesabsız cənnətə daxil olacaq, onların xüsusiyyətindən üçünü sizə qeyd eləmək istəyirəm və sözümü tamamlayıram. İmam Səccad əleyhissalamdan da hədis buyurur, bəzi insanlar qəbirdən qalxan kimi cənnətə daxil olacaqlar. İmam Səccad buyurur ki, quş surəti ilə cənnətə daxil olacaqlar. Mələklər görəcək, bunlar cənnətdədir, onları qarşılayacaq və soruşacaqlar ki, cənnətdə. Siz heç sorğu sual gördünüz, haqq hesab gördünüz, sirat gördünüz, kitab gördünüz, deyəcəklər, xeyr. Bizi saxlayıb soruşan olmadı, əməllərimizi soruşmadılar bizdən. Biz sorğu sualsız, hesabsız birdən-birə cənnətə daxil olduq. Mələklər təəccüblü gələcək bu söz, maraqlanacaqlar. Deyəcəklər, siz dünyada hansı əməlin sahibidiniz ki, hesabsız cənnətə daxil oldunuz? Onlar cavab verəcək ki, bizim iki xüsusiyyətimiz var idi bu iki səbəbdən. Birincisi, xəlvətdə olanda da Allahdan həya eləyib günah eləməzdi gizlində. Xəlvətdə də Allahdan utanırdıq. Çox mühüm xüsusiyyət budur ki, insan cəmaat arasında hərdən biz yaxşı görünməyə çalışırıq, xəlvətdə yox.
Hədislərdə var, möminin zahiri ilə batini eyni olar. Mömin cəmaat arasında necədir? Xəlvətdə də elə olar. Heç fərqi olmaz. Həya xüsusiyyəti insanda yaxşıdır. Həya səbəb olar ki, Allah insanı çox istəyər. İnsan günah eləyib, xəcalət çəkirsə, bu yaxşı xüsusiyyətdir. O zaman ki, insan xəcalət hissini itirdi, çox pis haldır insan üçün. Xəvvat ibn-i Cübeyr, Abdullah ibn-i Cübeyrin qardaşıdır. Abdullah ibn-i Cübeyr Uhud şəhidlərindən biridir. Xəvvat da onun qardaşıdır. Bədr döyüşündə bunlar ikisi də gəlir Peyğəmbərin yanına döyüşə. Xəvvat yolda yıxılır, ayağa əzilir, döyüşə qatıla bilmir. Cübeyr döyüşür, amma o döyüşə bilmir. Döyüşdən sonra qənimət böləndə Peyğəmbər deyir ki, Xəvvata da bu qədər qənimət göndərin. Deyirlər, ya Rasulallah, ax o döyüşdə iştirak eləmədi. Buyurur ki, əsas odur ki, niyyəti var idi iştirak eləsin. Yolda gələndə yaralandı, gəlib çıxa bilmədi. Bizə çox savabları bizim niyyətimizə verəcəklər. Hədisdə var, mömin həmişə məscidə gəlirsə, cümə günləri, başqa gündə, məscidlə get-gəli varsa, bir gün xəstələnir, məsələn, 5 gün evdə yatır, çıxa bilmir. Hədislərdə var, Allah cəmaat namazının savabını onun namı əməlinə yazır. Nəyə görə? Ona görə ki, ürəyi məsciddədir. Ona görə ki, həmişə məsciddə gedərdi. Niyyətində var idi, indi xəstəlik manı olur. Bir çox savabları Allah bizə niyyətimizə görə verir, bizim xəbərimiz olmur. İstəklərimizə görə verir. Adam var, məsciddə oturur, başqa niyyətlə gəlib. Məsələn, zorla dostları məcbur eləyib gətiriblər, heç o savab qazanmır. Amma adam var niyyətinə görə evində oturub, məsciddə oturmağın savabını qazanır. Həmin bu xəvvat bir gündə Peyğəmbərlə səfərə gedir, çıxır çadırından görür 3-4 dənə qadın oturub söhbət eləyirlər. Deyib, baxır o qadınlara təhrik olur. Gedir qəşəng təzə paltarların giyinir, gəlir oturur bu qadınların yanında bir tərəfdə. Peyğəmbər də xeymədən çıxır, öz xeyməsindən, çadırından. Gəlir, buna baxır, deyir, Xəvvat, burada nə inirsən? Peyğəmbər bilir o nəyə görə çıxır. Bu, deyir, özünü itirir, deyir, ya Rəsulallah, dəvəmi itirmişəm, onu axtarıram. Xəcalətdən belə deyir. Hədistə də var, bir adam yalan da bir üzr gətirsə, üzrünü qəbul eləyir. İmam Səccad buyurur. Yalandan da olsa üzr gətirsə sizə, bil söz də yalan deyir, üzrünü qəbul edin. Bizim kimi yox, biz məsələn üzünə vuraruq ki, bilirəm axı sən yalan danışırsan, amma Peyğəmbər, imamlar belə olmayıb. Bilə-bilə biri yalan deyir, üzrünü qəbul ediblər. Deyir, Peyğəmbər heç nə demədi, getdi. Bir müddətdən sonra qayıtdılar Mədiniyə, Peyğəmbər məsciddə olanda bu daxil oldu. Peyğəmbər baxdı ona, dedi ki, Xəvvat, dəvəyi tapdın. Deyir, xəcalət çəkdi, çox utandı, başını aşağı saldı, dedi, ya Rəsulallah, mən dəvəyə görə çıxmamışdım. Özünüz bilirsiniz ki, mən günah fikirlə gəlmişdim və çox xəcalət çəkirəm və sizə söz verirəm ki, daha dəvəmi itirməyəcəm. Və sizdən xahiş edirəm ki, məni dua eləyəsiniz, Allah məni bağışlasın. Deyir, Peyğəmbər onun həyasından çox xoşu gəldi və onu dua elədi və Allah da onu bağışladı. Ona görə ki, əməli eləyəndən sonra xəcalət çəkirdi, utanırdı. Yaxşı olar ki, insan həya xüsusiyyətini itirməsin və qiyamətdə həyalı insanlar sorğu-sualsız cənnətə daxil olar. Bu bir. İkincisi nədir? İkinci xüsusiyyət ki, səbəb olar insan cənnətə daxil olsun. Onlar cavab verər mələklərə ki, bizdə rıza xüsusiyyəti var idi. Yəni, Allahın qəzasına, qəzav-ı qədərinə razıydıq. Allah bizə nəyi təqdir eləsə, biz onu qəbul edirdik. Həyatda da təbii ki, bir gün insan xəstə olur, bir gün bir müsibət insana üz verir, bir gün varlı olur, bir gün kasıb olur. Bu hadisələr təbii bu ömür müddətində olur. Rıza ilə, razılıqla insan təqdiri, Allahın təqdirini, qəzav-ı qədər razılıqla qəbul edir, etiraz eləmirsə, Əbu Zərin oğlu ölmüşdü, gəlib qəbrinin üstündə ağlayırdı. Dedilər, sən də oğluva görə ağlayırsan, dedi, and olsun Allaha, onu itirdiyimə görə ağlamıram. Ağlamağım budur ki, bilmirəm, görüm ona sual verəndə qəbrinin əvvəl gecəsində cavab verə bildi suallara yoxsa yox.
Mənim narahatçılığım o cəhətdəndir. Kəş biləydim ki, o sualların mən Rabbuş deyəndə Rəbbün kimdir? Cavab verə bildi ki, Allahu Cəllə Cəlaluhu Rəbbi. Cavab verə bildi ki, Allahdır mənim Rəbbim, yoxsa yox. Mənim narahatçılığım buna görədir. Yəni, Allaha bağlı olan insanlar bu rüzgarın, həyatın çətinliklərindən, istisindən, soyğundan şikayət eləmirlər. Onlarda rıza xüsusiyyəti olur. Və kimdə bu iki xüsusiyyət var, cənnətə daxil olar. Və üçüncü xüsusiyyət budur ki, buyurur, mən hasəbə nəfsəhu, kim öz nəfsini hər gün hesaba çəksə, Allah onu hesaba çəkməz qiyamətdə. Əbsərən nas, mən əbsərəl uyub, mən əbsərə uyubəhu. İnsanların ən bəsirətlisi, ən yaxşı görəni Peyğəmbər buyurub, öz eyblərini görən adam. O adam ki, öz eyblərindən xəbərdardır, öz nöqsanlarını bilir, o insanlar ən bəsirətli insanlardır. Ona görə deyiblər, insan özünü dünyada haqq hesaba çəkərsə, özündən hesab istəyərsə, o zaman qiyamətdə onu hesaba çəkməzlər. Deməli, üç xüsusiyyət səbəb olar ki, insan sorğu-sualsız cənnətə daxil olsun. Bu xüsusiyyətlərdən birincisi həyadır, ikincisi rizadır, üçüncüsü də özünün, insanın özünün haqq hesaba çəkilməsidir.